Azərbaycanda 21 fevral Dünya Ana Dili Günü ərəfəsində maraqlı bir aksiya keçirilib. Öğrenci səsinə istinadən verilən məlumata görə, Cüneyli şagird bir əlində fars dili və ədəbiyyatı dərsliyi, o biri əlində isə türk dilində mədrəsə, mənim də ana dilimdə yazıb oxumaq haqqım var kimi yazılı şüarlar tutub və ağzını bağlamaqla fotolarını internetdə yayıb. Qeyd edək ki, İranda yaşayan 35 milyondan artıq Azərbaycanlının öz ana dilində təhsil almaq hüququ yoxdur. Cüneyt türkləri hər il Dünya Ana Dili Gününə bir həftə əvvəldən hazırlaşır. Müxtəlif aksiyalarla silsilə tədbirlər keçirilir. Xatırladaq ki, bu günlərdə İranın Azərbaycandakı səfiri Paç Ayin jurnalistlər qarşısında belə bir ifadə etmişdi ki, güya İran adlandırılan ölkədə ali və orta məktəblərdə dərslər ana dilində tədris edilir. İndi biz kimə inanaq? Riyadan, hilədən kənar paç qəlbli öyrənciyə yoxsa rasistliyi, şovinizmi özünə qaya bilən, necə deyərlər, zorən diplomat İran səfirinə?